Azərbaycanın zəfərinə həsr olunan kitab ictimaiyyətə təqdim edilib. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllində Azərbaycanı zəfərə aparan yol adlı kitab, qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi və Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin birgə təşəbbüsü ilə nəşr edilib. İlk növbədə Ali Başkomandan Cənab Prezidentin fəaliyyəti, Azərbaycanın bu sayədə, bu istiqamətdə aparılan həm hərbi sayədə olan deməli fəaliyyət, siyasi, diplomatik, iqtisadi, enerji sayədə aparılan diplomatiya 10 fəsildən ibarət olan kitabdır. Fəsillərin əksəriyyətini bizim mərkəzin əməkdaşları yazıblar və biz qıraqdan da deməli mütəxəssis cəlb etmişik. Burada hüquq məsələlərlə bağlı vətəndaş cəmiyyəti ilə bağlı olan fəsillər kənardan olan şəxslər tərəfindən, ekspertlər, mütəxəssislər tərəfindən yazılıb. Hesab edirəm ki, biz doğrudan da zəfərə aparan yolu hər tərəfli şəkildə təhlil etməliyik. Bu sadəcə tarix üçün deyil, ümumiyyətlə atılan gələcəkdə addımlar üçün də çox vacibdir. Elmi araşdırma olan bu nəşirdə regionda baş verən hadisələrə baxış öz əksini tapıb.